Yaradıcı insanların artıq 3-cü ildir ki, Teatr Xadimləri İttifaqında fəaliyyət göstərən laboratoriyaların iştirakı ilə keçirilən Baxış 3 festivalı bu ildə ənənəsinə sadiq qaldı. Bu dəfə də rejissor, aktyor və eksperimental teatr laboratoriyalarının işləri teatr sevərlərə təqdim olundu. Festivalın ilk tamaşası həvəskar aktyorların iştirakı ilə müsibəti qara tamaşası oldu. 29 yaşım var, özəl bir şirkətdə hüquqşünas köməkçisi işləyirəm. Aktyorluğa həvəsim var uşaqlıqdan. Ona görə Teatr Xadimləri İttifaqı elan eləyəndə laboratoriyaları qərarı gəldim ki, qoşulum. Aktyor laboratoriyasına və eksperimental teatr laboratoriyasına qoşuldum. Tamaşamızın adı Müsibəti Qara. Həmin tamaşada Şərəf Nisər rolunu ifa edirdim. Mən ümumiyyətlə başqa bir sahənin adamıyam. Amma həmişə bu sahəyə böyük maraq istəmişəm. Bu bir fürsət idi mənim üçün böyük səhnəyə çıxmaq. Mən içimdəki o illərlə qalmış hissləri burada ifadə edə bildim. Həqiqətən də çox eşitmişəm aktyorların, aktrisaların ağzından ki, səhnə böyük bir qüvvədir. Amma bugün mən bunu hiss elədim. Birinci ildə keçirilən Baxış 1 festivalı, 2022-ci ildə isə Baxış 2 festivalı uğurları ilə yadda qalmışdı. Artıq ənənə halına çevrilən bu festivalın məqsədi 4 ay ərzində laboratoriyada məşğul olan gənclərin mənimsədikləri bilik və bacarıqları nümayiş etdirmək, onları yeni axtarışlara ruhlandırmaqdır. Teatr məkanında baş verən yaradıcılıq proseslərini fəallaşdırmaq da bu festivalın əsas qayələrindəndir. Bu Baxış festivalını öbürü Baxış festivallarından fərqləndirən cəhət nədir? Cəhət isə ondan ibarətdir ki, yəni bizim ittifaqın laboratoriyalarına çox insanlar gəlirlər. Teatr sevənlər, mədəniyyəti sevənlər, maraqlananlar və bunların əksəriyyəti iştirakçıların peşəkar deyillər. Bunların əksəriyyəti qeyri-peşəkardır. Eləsi var, tamam başqa universitetdəndir. Amma onlar burada çalışdıqca, işlədiyicə, tamaşa göstərdiyicə onlarda bir püxtələşmə əmələ gəlir. Baxış 3 festivalının önəmli cəhətlərindən biri də odur ki, layihə Azərbaycan teatrının yaranmasının 150 illiyinə həsr olunub. Qeyd edək ki, 4 gün davam edən festival çərçivəsində 8 səhnə işi nümayiş olunacaq. Tamaşalar Azərbaycan Teatr Xadimləri İttifaqının Mustafa Mərdanov adına səhnəsində və İttifaqın böyük salonda nümayiş olunacaq. Martın 10-unda isə festival çərçivəsində nümayiş edilən tamaşaların mükafatlandırma mərasimi keçiriləcək. Fəridə İsmayılova, Zaur Dadaşov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.